2022-ci ilin qadaşma proqramına uyğun olaraq cari ildə 110-a yaxın yaşayış məntəqəsinin və yeni yaşayış məhəlləsinin qazlaşdırılması nəzərdə tutulmuşdur. Hal-hazırda 32 yaşayış məntəqəsində qazlaşdırma işlərinə aparılır yaşağış müəssiblərindən isə 45-ində qazlaşma işləri aparılır. Bu kifayət qədər, yəni ilin əvvəlinə baxmayaraq ki, yəni yanvar-fevral aylarında işə başlanmışdır. Kifayət qədər yüksək bir göstəricidir. Demək olar ki, nəzərə tutulmuş yaşayış məntəqələrində 50%-dən yuxarı deməli məntaqələrdə qalış məişlərinə başlanılıb və Azerqaz özünə götürdüyü öhdəliyə uyğun olaraq ilin sonuna qədər bu yaşayış məntaqələrinin və yeni yaşayış massivlərində müvafiq infrastrukturun qurulması işləri tam başa çatdırılacaqdır. Demək olar ki, bu ərazilər əksər rayonları əhatə eləyir ən çox əlbəttə ki, canıb zonasına diqqət yetirilmişdi ki, orada qazlaşma səviyyəsi nisbətən aşağıdır və eyni zamanda xüsusilə diqqət yetirilmişdi meşə ətrafı yaşayış məntəqələrinin qazlaşdırılmasını